Vaxtınız xeyir, Realın Avropa Bürosu efirdədir. Hazırda gördüyünüz kimi Avropada baş verən çay daşqınları davam edir. Mən indi Aysel çayının sahilindəyəm. Normalda bu ərazi maşınların dayanacaq yeri idi. Görürsünüz, Mes çayının daşması nəticəsində Aysel çayı da həddindən artıq səviyyədə yüksəlib və artıq çay suları Deventer'in park yerlərinə qədər gəlib çıxıblar. Almanya'da isə ölənlərin sayı bu hadisə, bu fəlakət nəticəsində 155 nəfərə, Belçika'da isə 27 nəfərə yüksəldi. Almanya'da, Belçika'da minlərlə insanın axtarışı hələ də davam edir. 670 nəfərin isə yaralandığını bildirir yerli polis orqanları. Hazırda Almanya'da, Şərqi Saksonya əyalətində, Bavariyada, eləcə də Avstriyanın Salzburg bölgəsində daşqınlar və sel davam edir. Vəziyyət o bölgələrdə hələ də təhlükəli olaraq qalır. Belçikanın fırtınadan ağır zərbə çəkən bələdiyyələrində 22 nəfərin öldüyünün xəbəri verildi. Ötən gecə daha 4 nəfərin cəsədləri tapılıb xilas edicilər tərəfindən. Lij bələdiyyəsi başçısı isə jurnalistlərə belə bir açıqlama verdi ki, xilas etmə işçiləri dünən gecə axşam saat 19 radələrində dağıntılar altından qışqırıq səsləri eşitdilər. Kömək fəryadları eşidildiyi yerə qorxu itlərlə gedən xilas edici qruplar xilas etmək üçün, insanları xilas etmək üçün o bölgədə gücləndirilmiş iş rejimində işləsələr də, amma gecə yarısı bu xilas etmə əməliyyatları dayandırılıb. Bugün səhər axtarışlar bərpa edilsə də, artıq xilas edicilərdən gələn məlumatlara əsasən həmin ərazidə səssizlik hökm sürür. Niderlandda isə insanları Juliana kanalı ilə Mas arasında olan bölgədən çox təcili bir qərarla çıxartdılar. Yəni o bölgədə işi olmayan, yaşamayan heç kəs ola bilməz. Çünki əgər bəndlər, körpülər, yollar və velosiped yolları yüklənərsə, bu həmin ərazi üçün ekstra bir risk yarada bilər. Ona görə də o bölgədən insanları çıxarılmasına qərar verildi. Əgər o bölgədə işi olmayan və yaşamayan insanlar hələ də orada qalmağa davam edərlərsə, o zaman bələdiyyələr tərəfindən cərimələr də tətbiq ediləcək o insanlar arasında. Xatırladım ki, Niderland əslində su bəndləri ilə zəngin olan bir ölkədir. Bu suların daşmasının qarşısını almaq üçün burada xüsusi bəndlər var, ancaq hazırda Meş və Reyn çaylarının həddindən artıq səviyyəsindən artıq yüklənməsi və daşması nəticəsində burada o bəndlərdə də problemlər yaranıb. Ona görə də buradakı bir çox bələdiyyələr, Arnhem, Nijmegen bələdiyyələri də vətəndaşlarına vaxtaşırı xəbərdarlıq edirlər. Düzdür, mütəxəssislər artıq Mas çayının səviyyəsinin yavaş-yavaş azaldığını desələr də, hələ də təhlükənin davam etdiyi xəbərdarlığını da verirlər insanlara. O bölgələrdə daha ehtiyatlı davranmağa çağırırlar. Maastricht ilə Leş arasındakı isə Niderlandın Maastricht şəhəri ilə Belçikanın Leş bölgəsi arasında isə demək olar ki, bütün gediş-gəliş dayandırılıb. Heç bir hərəkət, ictimai nəqliyyat hərəkət etmir. Niderlandın dəmir yol idarəsindən verilən məlumata görə isə bu ləngimələr avqust ayının ilk həftəsinə qədər davam edəcək. Çünki həm dəmir yolları, həm magistral avtomobil yolları da su altındadır. Sular çəkildikdən sonra isə ziyanın nə qədər olduğu tam bilinəcək. Ondan sonra isə baxacaqlar necə bir yol xəritəsi gözləyir onları. Amma bütün hallarda, xəbərdarlıqlarda o var ki, o bölgəyə gediş-gəlişin təmin olunması avqustun ilk həftəsinə qədər mümkün olmayacaq. Bundan başqa Maastricht bölgəsində insanların evlərindən evakuasiya edildiyini də bildirmişdik. 15 mindən çox insan Maastrichtdən evlərindən evakuasiya olunmuşdu.
və hazırda onların geri qayıdıb qayıtmaması ilə bağlı da bugün axşam saatlarında xəbər olacaq. Həm bugün havanın durumuna görə, həm çaylarda suyun səviyyəsinin azalmasına görə yeni qərarlar çıxa bilər. O insanlara evləri dağılmayan, ancaq təhlükəli bölgə sayılan yerlərdə yaşayan insanların evlərinə qayıdıb qayıtmamaları barədə də qərarlar qəbul olunacaq. Falkenburgda isə həm ötən günlərdə də xəbər vermişdik. Almaniyada da bir çox bölgələrdə elektrik enerjisi kəsilib, çünki elektrik stansiyaları suyun altındadır. Falkenburgda da eyni vəziyyət yaşayırdı Niderlandın Falkenburg bölgəsində. Artıq bugün Falkenburgda elektrik bərpası gözlənilir. Və texniki işçilər var gücü ilə bununla bağlı çalışırlar. Bundan başqa qaz kəmərlərində də problemlər yaşanmışdı. Qaz təminatı ilə də bağlı problemlər var idi Falkenburgda. Onun da bugün müəyyən bir hissəsinin təmin ediləcəyi gözlənilir. Yenə deyirəm, bütün bunları ancaq bugün çaylarda suyun səviyyəsinin azalması ilə yoxlayacaqlar. Amma bütün bunlara baxmayaraq insanlara, hələ də o təhlükəli bölgədə yaşayan insanlara sel təhlükəsinin olduğu xəbərdarlığı vaxtaşırı bələdiyyələr tərəfindən edilir və həmin bölgələrə insanların buraxılmaması da tapşırığı verilib. Evlərindən çıxarılmış sakinlər isə bugün axşam saatlarında yeni qərarla qarşı-qarşıya qalacaqlar, onlara bildiriləcək, onlar nə vaxt ən yaxın zamanda dağılmayan evlərə geri dönə bilərlər. Gördüyünüz kimi, yenə deyirəm, Niderlanddakı bütün çayların səviyyəsi artmağa davam edir. Bu hadisədən ən çox, bu təbii fəlakətdən ən çox zərər çəkən Almanya, Belçika və Niderland isə daha az zərər çəkən ölkələr arasındadır. Buna baxmayaraq, Niderlandda insan itkisi olmasa da, burada da təbii fəlakətin insanların əmlakına, maşınlarına verdiyi zərər çox böyükdür. Hələ ki, bunun heç birini hesablamaq mümkün olmayıb. Sular çəkiləndən sonra isə tam dəqiq nə qədər zərər dəydiyini görəcəyik. Bizə gələn dron görüntülərində, yuxarıdan çəkilən dron görüntülərində də onu çox bariz şəkildə görmək olur ki, hər üç ölkəyə çox ciddi şəkildə ziyan dəyib, həm insan itkisi oldu, yüzlərlə insan öldü, minlərlə insanın axtarışı Almaniyada və Belçikada hələ də davam edir. Və Niderlandda da, dediyim kimi, suların səviyyəsi hələ ki azalmayıb. Düzdür, mütəxəssislərin fikrincə, sabahdan etibarən suların səviyyəsində azalmalar müşahidə olunacaq, ancaq bu hələ də bütün təhlükənin bitdiyi anlamına gəlmir. Biz Real Televiziyası olaraq sizi ən yeni, ən təzə xəbərlərlə təmin etməyə çalışacağıq və hadisə bölgələrindən də baş verən ən yeni xəbərləri sizə çatdırmağa çalışacağıq. Bu arada sonda onu da xatırlatmaq istəyirəm ki, dünən də xəbər vermişdik. Real Televiziyası olaraq biz həmin bu hər üç ölkədə fəaliyyət göstərən Azərbaycan səfirlikləri ilə əlaqə saxladıq. Həm Almaniyada, həm Belçikada, həm də Niderlandda yaralananlar, ölənlər və xəsarət alanlar arasında azərbaycanlıların hələ ki olmadığının xəbərini aldıq. Çünki heç bir ölkədə Azərbaycan səfirliklərinə bununla bağlı heç bir müraciət qəbul olunmayıb. Bu da o deməkdir ki, yaralananlar arasında həmvətənlərimiz yoxdur. Ümid edək ki, bundan sonra da bu statistika davam edəcək. Siz reala baxmağa davam edin, çünki hər zaman ən yeni xəbərləri, ən real xəbərləri sizə çatdırmağa çalışırıq. Hələlik.